Ermənistan Milli Təhlükəsizlik Xidməti, Dövlət Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Qriqori Ayrapetov sabiq prezident Robert Koçaryana qarşı ifadə verməkdən imtina etdiyi üçün vəzifədən azad edilib. Bu barədə yerli PAS qazeti xəbər yayıb. Qazetin məlumatı ötürən hakimiyyətdəki mənbəsi bildirib ki, Qriqori Ayrapetov 2001-ci ildə Araqas kafesində Pogos Pogosyanın öldürülməsi ilə bağlı işin açılması ilə əlaqədar vəzifəsindən azad olunub. Mənbə iddia edir ki, Ayrapetova təklif ediblər ki, o vaxt baş verənləri xatırlasın və Pogosyanı dövmək göstərişini Robert Koçaryanın verdiyi barədə ifadə versin. Ancaq Ayrapetov bu cür ifadə verə bilməyəcəyini söyləyərək bunun həqiqətə uyğun olmadığını bildirib. Cavab olaraq ona yeni hakimiyyətin onunla yaxşı rəftar etdiyini və general rütbəsi verdiyini xatırladıblar. Qriqori Ayrapetov isə onu siyasi zirzibillərə qatmamağı xahiş edib və ifadə verməkdən imtina edib. Aydınlaşdıqdan sonra ki, onun taleyhinə heç bir kompromat yoxdur, xəbərdarlıq etmədən vəzifədən azad olunması barədə fərman imzalayıblar. Ermənistanın eks-prezidenti Robert Koçaryan İzmirliyan klinikasından buraxılıb. O Yerevan Kentron həbsxanasına geri qaytarılıb. Robert Koçaryanın sağaldığı və özünü yaxşı hiss etdiyi bildirilir. Xatırladaq ki, Robert Koçaryan oktyabrın 9-unda İzmirliyan klinikasında əməliyyat olunmuşdu. Ermənistanın Gümrü şəhərində ölkənin dəmir yollarını idarə edən Cənubi Qafqaz Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin maşinistləri tətil edirlər. Maşinistlər əmək haqlarının 30% artırılmasını tələb edirlər. Tətil nəticəsində Gümrüdən Yerevana hərəkət edən elektrik qatarları reysə çıxmayıb. Şirkət tətillə bağlı münasibət bildirməyib. Qeyd edək ki, Cənubi Qafqaz Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Rusiya Dəmir Yolları şirkətinin 100%-lik tor əmək şirkətidir və Ermənistanda dəmir yollarının idarəsi ilə olur. Rusiya Orsiz şirkətinin iştirak etdiyi silah tenderinin pozulması ilə əlaqədar olaraq Ermənistana etiraz notası göndərəcək. Rusiya Ermənistanın müdafiə naziri David Tonoyandan məsələnin həll olunmasını istəyir. Nota Rusiyanın sənaye və ticarət nazirinin müavini Oleg Ryazantsev tərəfindən göndərilib. Notada deyilir ki, Orsiz şirkətinin tenderdə iştirak ərizəsi heç bir səbəb olmadan rədd edilib. Şirkətin özü də Ermənistan silahlı qüvvələrinin etibarsız təchizatlar siyahısına salınıb. Qeyd edək ki, Rusiya şirkətinin qatıl bir neçə milyon dollar dəyərindəki silah tədarükü tenderi Ermənistanın Müdafiə Nazirliyi tərəfindən uğursuz elan olunub. İşğalçı Ermənistan silahlı qüvvələrində ciddi maliyyə böhranı yaranıb. Bu ölkənin Müdafiə Nazirliyi yerli mətbuat orqanının sorğusuna cavabında Nazirliyin hərbi qulluqçulara milyonlarla dollar borcunun yarandığını etiraf edib. Rəsmi məlumatda hökumətin hərbi qulluqçulara borcunun dəqiq məbləği göstərilmir. Lakin Ermənistanın ehtiyatlı olan hərbi qulluqçular ittifaqının üzvü Gevorg Ovanisyan bildirib ki, borcun miqdarı milyonlarla dollardır. Onun sözlərinə görə artıq illərdir ki, hərbi qulluqçular və digər güc strukturlarının əməkdaşları məzuniyyət haqqını ala bilmirlər. Jurnalistlərin pulsuz qalan zabitlərin sayı ilə bağlı sualına isə nazirlikdən cavab veriblər ki, onlar bu cür statistika aparmırlar. Əlavə ediblər ki, məsələnin həlli üçün nazirliyin rəhbərliyi müvafiq tədbirlər görür. Qeyd olunub ki, Ermənistandakı insan hüquqlarının müdafiə ofisi də hərbi qulluqçuların bununla bağlı müraciətini qəbul edib. İşğal altındakı Xankəndində oktyabrın 19-unda yeni partiyanın təsis konfransı keçirilib. Sabahçı Astrax, Dağlıq Qarabağda verilən qondarma, Adred adlı partiyanın məqsədi 2020-ci ildə seçki yolu ilə Dağlıq Qarabağda inqilab etməkdir. Partiya bu seçkilərdə Ermənistanın baş naziri Nikol Paşinyanın adamı hesab edilən qondarma xarici işlər naziri Masis Maliyanı dəstəkləyəcək. Partiyanı quranlar sosial-iqtisadi islahatlar və korrupsiya ilə mübarizə vəd ediblər. Qarabağ münaqişəsinin dinc yolla nizamlanmasına tərəfdar və hesab edirlər ki, qonşu İranla iqtisadi əlaqələri genişləndirmək lazımdır. Partiyanın koordinatoru Tigran Petrosyan bu ilin mayında Xankəndində qondarma rejimin başçısı Bako Sakyana qarşı aksiyalar zamanı saxlanılmışdı. Onun dediklərinə əsasən, yeni partiya Xankəndindən 400-ə yaxın adam qoşulub və bu adamlar müxtəlif rayonlardan müraciətə qoşulmaq üçün müraciət edirlər. Dağlıq Qarabağda gələn il keçiriləcək qondarma seçkilərdə separatçı rejimin rəhbərliyinə əsas iddiaçı keçmiş səhra komandiri və general Vitali Balasyandır. O son günlər Paşinyanı qarşı kəskin çıxışlar edir və onu fiziki məhv etməklə hədələyir.
Rusiyanın Krasnodar diyarının Armavir şəhərində Ermənistanın milli qəhrəmanı faşist Qarigen Nijlinin xatirə lövhəsinin sökülməsi ilə bağlı petisiya hazırlanıb. Petisiyada Armavir şəhərinin rəhbərliyinə, eləcə də istimaiyyətə Qarigen Nijlinin xatirə lövhəsinin sökülməsi üçün səyləri artırmağa çağırış edilib. Bildirilib ki, Qarigen Nijlinin xatirə lövhəsi böyük vətən müharibəsi veteranlarının xatirəsinə təhqirdir və Rusiyanın nasizmin qəhrəmanlaşdırılmasına qarşı apardığı mübarizə ilə ziddiyyət təşkil edir. İşğal altındakı Dağlıq Qarabağda səfərdən sonra erməni politoloq Arkadi Melikyan separatçı rejimdəki həyatla bağlı səs-küylü açıqlama ilə çıxış edib. Bildirilir ki, Nevis Front agentliyinin əslində verilişinin studiyasında Melikyan Dağlıq Qarabağda və Donbas arasında paralellər apararaq qeyd edib ki, DQR-də yaşayış səviyyəsi kifayət qədər yüksəkdir. Qeyd etmək lazımdır ki, Ermənistan tərəfindən müntəzəm səsləndirilən işğal olunmuş ərazilərdəki inanılmaz həyatı ilə bağlı bəyanatlara baxmayaraq Dağlıq Qarabağda və ona bitişik işğal olunmuş ərazilər əhalisiz qalmaqda davam edir. Uzun illərdir ki, Ermənistan hakimiyyəti bu ərazilərin məskunlaşması üçün səy göstərir. Müxtəlif sosial proqramlar hazırlayır. Lakin ermənilər Qarabağda yaşamaqdan imtina edirlər. 2014-2015-ci illərdə Suriyanın bir hissəsi İslam dövləti terrorçuları tərəfindən işğal edildikdə, Ermənistan hökuməti Suriyadakı erməni qaçqınları Qarabağda yerləşdirməyə cəhd göstərdi. Bir neçə yüz Suriyalı erməni Dağlıq Qarabağa gəldi, yeni həyat qurmağa cəhd etdi. Ancaq zaman göstərdi ki, müharibə şəraitində olan Suriyada yaşamaq daha yaxşıdır. Nəinki dinc Dağlıq Qarabağda. Türkiyə ordusunun Suriyadakı hərbi kampaniyasının başlaması ilə də Ermənistan hakimiyyəti Suriyalı ermənilərin bir hissəsini sonradan Dağlıq Qarabağda yerləşdirmək məqsədi ilə Ermənistanda məskunlaşdırmaq qərarına gəldi. Ermənistanın Jamanaq qəzetinin verdiyi məlumata əsasən, hazırda müxtəlif hesablamalara görə hələbə köçmədən imtina edən 3800-4000 erməni kürdlərin nəzarətində olan Kamışlı bölgəsində qalmaqda davam edir. Qəzetin yazdığına əsasən, onlara Ermənistana köçmək təklif olunub. Lakin onlar da Ermənistandakı yaşayış şəraitinin müharibə şəraitində olan Suriyadakı vəziyyətdən daha yaxşı olmadığını bildiklərini söyləyərək bu təklifdən imtina ediblər. Qazet qeyd edir, ermənilərin yaşadığı məhəllələr hələ atəşə tutulmur, baxmayaraq ki, bombalanma səsləri burada yaxşı eşidilir.